Hər vaxtınız xeyir, hörmətli televiziya izləyiciləri. AXC TV nefrində bugünün xəbərlərini sizlərə mən Günel Elxan təqdim edəcəyəm. Beləliklə, keçid alaq xəbərlərə. Azərbaycanda əhalinin 7% 65 yaşdan yuxarıdır. Bizdə isə pensiya yaşı 65 yaşdır. Deməli, əhalinin cəmi 7% pensiya alır. Yəni, bu statistikadan ciddi nəticə çıxarmaq lazımdır. Bu da onu göstərir ki, Azərbaycanda orta ömür çox aşağıdır. Bu təkcə əhalinin gənc olması ilə əlaqədar deyil. Ona görə də pensiya yaşını aşağı salmaq lazımdır. İnsanlar sosial müdafiə fonduna vəsait ödəyirlər. Sonra da dünyalarını dəyişirlər. Heç pensiya da ala bilmirlər. Heç olmasa sosial müdafiə fonduna ödədikləri vəsait onların varislərinə qaytarılsın. Bu fikirləri Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri, Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri mavini Qudrət Həsənquliyev parlamentin plenar iclasında əlilliyi olan şəxslərin hüquqları haqqında qanuna dəyişiklik layihəsinin ikinci oxunuşunda müzakirəsi zamanı səsləndirib. Bugün Avro 2020 futbol üzrə Avropa çempionatı start götürür. Romada ilk oyun günündə A qrupunda mübarizə aparan İtaliya və Türkiyə üz-üzə gələcək. A qrupunun daha 3 maçı Bakıda keçiriləcək. Bakı Olimpiya stadionu iyunun 12-sində İsveçrə-Uels, iyunun 16-sında Türkiyə-Uels və iyunun 20-sində Türkiyə-İsveçrə oyunlarına ev sahibliyi edəcək. Bundan başqa, iyulun 3-də 4-də 1 final mərhələsinin bir oyunu Bakıda baş tutacaq. Avro 2020 iyunun 11-dən iyulun 11-nə dək Avropanın 11 şəhərində keçiriləcək. Ermənistan Silahlı Qüvvələri tərəfindən silahlı qüvvələrimizin mövqeylərinə atəş açılması faktı öz təsdiqini tapmışdır. Açılmış atəş nəticəsində Azərbaycan Silahlı Qüvvələrinin şəxsi heyəti sırasında həlak olan və ya yaralanan yoxdur. Müdafiə Nazirliyinin məlumatında həmçinin deyilir ki, baş vermiş hadisəyə görə bütün məsuliyyət Ermənistan tərəfinin üzərinə düşür. Bir şəhidimizin qisasını 10 erməni öldürməklə almalıyıq. Bu sözləri AXC TV-nin Azad Meydan verilişində Ana Vətən Partiyasının sədri, millət vəkili Fəzail Ağamalı ilə Qarabağ məsələləri, Ermənistanda keçiriləcək seçkilər, həmçinin sərhəddəki gərginlik barədə müzakirə aparılarkən vurğulanıb. Verilişə ətraflı AXC TV-nin YouTube kanalından baxa bilərsiniz. Uşaq evlərinin bütün ərazisinə baxış keçirilib. Uşaqların müdafiə, sağlamlıq, inkişaf hüquqlarının təmini məsələləri öyrənilib. O cümlədən qidalanma səviyyəsi, tibbi yardım və psixoloji işin təşkili ilə bağlı mövcud vəziyyət və sənədləşmə araşdırılıb. Bir sıra çatışmazlıqlar müəyyən edilib. Ombudsmanın Milli Preventiv qrupunun üzvləri tərəfindən uşaq hüquqlarının təmin edilməsi vəziyyətinin araşdırılması məqsədi ilə sosial xidmət müəssisələrində monitorinqlərin nəticələrində belə qeyd olunub. Baş Dövlət Yol Polis İdarəsi nəqliyyat vasitələrində maskalardan istifadə ilə bağlı xəbərdarlıq edib. Baş Dövlət Yol Polis İdarəsi bildirir ki, Nazirlər Kabinetinin 2021-ci il 26 may tarixli 151 nömrəli qərarı ilə açıq havadakı ictimai yerlərdə tənəffüs yollarını qoruyan fərdi qoruyucu vasitələrdən məcburi istifadə edilməsinə dair tələb ləğv olunsa da, qapalı məkanlarda, o cümlədən ictimai nəqliyyatda qoruyucu maskalardan istifadə mütləqdir. Azərbaycan ərazisində terror törədən 26 nəfərlik daha bir erməni silahlı birləşmənin barəsində olan cinayət işi icraata verilib. Qaradağ rayon Dövlət Yol Polis Şöbəsinin rəisi, polis mayoru Vüqar Orucov tutduğu vəzifədən azad olunub. Daxili İşlər Naziri Vilayət Eyvazovun digər əmri ilə polis polkovnik leytinantı Rafiq Məmmədov Qaradağ rayon Dövlət Yol Polis Şöbəsinin rəisi təyin olunub.